Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn ve huve hayrun nasirin ve muîn. Summa salatu ve selamü ala eşrefil enbiya'i vel murselin, habibi ilahil alemin, seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebil Kasım Muhammed İbni Abdullah. Sallallahu aleyhi ve ala alihi tayyibine tahirin ve la'natullah ala a'daihi mezma'in minel an ila giyavmi yevmiddin. Aziz kardeşler, bahsimiz mübarek ve müqaddes ayetel kürsünün tefsiriydi. Artık 5. dersimizdi ayetel kürsüde ve yetişmişiz ki Allahu la ilahe illa huvel hayyul qayyum. Allah la ilahe illahu, ondan başka mabud yoktu. El hayyul qayyum, o haydi qayyumdu. Geçen 4 dersimizde Allahu la ilahe illahu barasında danıştık. Allah ondan başka mabud yoktu. Qeyd elədik ki, geçen dersimizde tohid la ilahe illahu tohid şuarıdır. Ondan başka məbud yoxdur. Ondan başka ilah yoxdur. Və tohidin qeyd elədik ki, mərtəbələri var və hər birində izah elədik, amma qısa izah elədik. Xülasə izah elədik ki, bəhsimiz təfsirdir, bəhsimiz kəlam və əqaid deyil. Əgər kəlam bəhsi, usulüddin bəhsi, tohid bəhsimiz müstəqil olsaydı, o zaman bu barədə əqli, nəqli və s. dəlilləri deyərdik sizə. Amma xülasa dedik ki, Qur'anla bəhsimiz Qur'anı olduğuna görə, təfsir olduğuna görə xülasa dedik. Dedik ki, tohidin bir mənası odur ki, Allah zatında təkdir, şəriki yoxdur. İkinci mənası odur ki, Allah sifətləri Allahın eyni zatıdır, əlavə deyir Allaha sifətləri. Üçüncü qeyd elədik ki, Allah Taala feillərdə təkdir. Bu nə deməkdir mənası? Dedik ki, Allah Rəbli yalnız Allaha məxsusdur, yalnız Allahdır Rəbbimiz, yalnız Allahdır Xaliqimiz, yalnız Allahdır Hakimimiz, yalnız Allahdır itaat ona məxsusdur, muta yalnız Allahdır, yəni itaat yalnız ona məxsusdur və Allah Taala qanun vericiliyi yalnız Allaha məxsusdur, hökm yalnız Allaha məxsusdur, ibadət yalnız və yalnız Allaha məxsusdur və s. Bu mərtəbələrdən danışdıq və hər biri üçün də Quranda ayələrimiz var. Məsələn, yalnız və yalnız ibadət Allaha məxsusdur. Allah buyurur ki, Bəyyinə surəsində və ma umiru illa liya'budullaha mukhlisina lahuddin. Onlara, yəni insanlara yalnız və yalnız əmr olunub ki, bir olan Allaha ixlaslı şəkildə ibadət eləsinlər, çünki din ona məxsusdur, itaət yalnız ona məxsusdur. Və yaxud İyyaka na'budu və İyyaka nəstə'in, yalnız və yalnız sənə ibadət edirik, yalnız və yalnız səndən istəyirik. Allah Rəbbimiz yalnız və yalnız Allahdır. Bu barədə də Quran ayəsi var ki, Rəbbunəlləzi ə'ta kullə şeyin xalqəhu thümmə hədə. Bizim Rəbbimiz o Allahdır ki, hər bir şeyi xalq edib və sonra hidayət edib. Bu da bizim Rəbb. Xaliq yalnız və yalnız Allahdır. Xaliqu kulli şey. Allah deyir ki, Allah bütün şeyi yaradan, xaliq, xalq edən yalnız və yalnız Allah. Və s. Bütün bu mərtəbələr üçün bizim ayələrimiz var. Tohid məsələsindən sonra ayətül kürsüdə Allah Taala özün həy sifəti ilə sifətləndirir. Allahu la ilaha illa hu huval hayyul qayyum. Allahu la ilaha illa hu deyib dayansın el hayyul qayyum. İki sifət. Amma dayanmasın Allahu la ilaha illa huval hayyul qayyum. Növbəti Allah öz tohidindən danışandan sonra, Allah öz təkliyindən bizə çatdırandan sonra ayətül kürsüdə buyurur ki, Allah həydir. Həy, yəni həyat sahibidir. Həy, Allahın adı həydir, özə bilirsiniz və Quranda dəfələrlə zikr olunan sifətlərdəndir həy sifəti.
Ya hayyu ya qayyum dualarda daha çok işlenip, Ah duasında ya hayyen qabla kulli hay ve ya hayyen ba'da kulli hay ve ya hayyen hine la hay. Ey o hay ki, hay ne demektir? Hay diri de tercüme edebilirsen, canlı da tercüme edebilirsen, hayatı olan da tercüme edebilirsen. Ey hayatı olan, ey diri olan Allah, elbette diri sözü, canlı sözü biraz tam ifade eləmir Allah'a işlədəndə. Mesela insana işlədəsən, eybi yoxdur. Mesela deyirsən ki, məsələn, əxi hayyun, mənim qardaşım haydır. Hay yəni diridir. Burada belə tərcümə eləyəcə ərəbcə. Diridir. Amma Allah'da diri demək biraz söz baxımından, bu söz diri sözü və yaxud hətta canlı sözü biraz bu söz Allah'a nisbət veriləndə biraz nəsə zəif çıxır. Ona görə, elə Allah'a hayyin tərcüməsin, yəni həyat sahibi, yəni həyatı olan bu cür tərcümə olursa daha dəqiqdir, daha münasibdir daha doğrusu. Ya hayyən qəblə kulli hay, ey o həyat sahibi ki, hər bir canlıdan, diridən qabaqsan, yəni qabaq olmuşsan. Ya hayyən bə'də kulli hay, və ey həyat sahibi ki, bütün canlılardan da sonra olacaqsan. Ya hayyen hine la hayye. Ey o hayat sahibi ki, o sen hayat sahibi olanda heç nə hayat diri yox idi, heç bir canlı yox idi. Yaxşı. Deməli, hay sözü, ərəb dilində hay sözünün mənası hayatı olandır. Amma bir şərt, bir şərtlə. Çünki hay sözü, indi bu ərəb dili ilə bağlıdır, amma mən əvvəlcədən sizə söz vermişəm. Mən qramatika dərsi açmayacağım burada. Çünki mənim məqsədim bütün xalqımızın, millətimizin bu dərslərdən istifadə eləməsidir. Bütün Azərbaycan dilin, türk dilin bilənlərin bu dərsdən istifadə eləməsidir. Ona görə mən ancaq tələbələrə, ancaq elm adamlarına, ancaq ərəb dili bilənlərə dərs demirəm ki, durum orada qramatikanı izah eləyim. Amma demişəm sizə, o qədər ki qramatikanın, o qədər ki, ərəb dilinin qaydalarının, Qur'anın düzgün başa düşməsində təsiri var, həmən miqdar deyəcəm sizə. Ona görə bu, hay sözündə bu lazımdır, mühümdür bu. Hay sözü, vəzni, forması ərəb dilində bu cür sifətlərə deyərlər, sifətül müşəbbəhə. Sifətül müşəbbəhə deyərlər, Allahın rəhim adı kimi. Rəhim adı kimi, rəhim də fəil müşəbbəhədir, sifə müşəbbəhədir. Yaxşı, nədir bu sifə müşəbbəhə? Ərəb dilinin qaydası, qramatikası deyir ki, sifətül müşəbbəhə ilə hər hansı bir sifətlə başqa birisini sifətləndirsin, o sifət daimiliyi bildirir. Heç vaxtı ondan ayrılmamazlığı bildirir. Mühüm məsələdir. Bismillahirrahmanirrahimin təfsirində bunu demişdim. Demişdim ki, rəhim sifəti Allahın sifə müşəbbəhədir. Yəni, deyəndə ki, Allah rəhimun, Allah rəhimlidir, boş mənası budur. Allah rəhimlidir və bu rəhmət Allahda daimidir, əbədidir. Heç vaxtı alına bilməz. Bu daimidir, əbədidini hardan başa düşdük? Hə, bunu rəhim formasından başa düşdük. Fəil formasından başa düşdük. Bu vəzindən başa düşdük. Yadınızda qalsın bu. Diqqət edin buna, çox mühümdür bu. Bundan bağlı mənim bir mühüm bir məsələm var, amma bəhsdən kənardır. Deyirsən, bəhsdən kənara çıxacaq, amma Quranla bağlıdır. Hə, necə məsləhətdir, deyim, deməyim? Çox mühüm məsələdir. İndiyə qədər bu dəlil, deyəcəyim məqamda bu ayə gətirilməyib indiyə qədər. Bu birinci siz eşidirsiniz bunu. Bunu birinci dəfə siz eşidirsiniz, xoşsun halınıza. Hə. İndi kim gəlmir, özü bilsin. Daha görsün ki, əlindən nə çıxır. Allah Quranda Peyğəmbər salavatullah əleyh və alihi, əziz Peyğəmbərimizi vəsf eləyəndə bir çox sifətlərlə vəsf eləyib. Bir sifətlərdən də biri budur. Allah Teala Tövbə surəsində Həzrəti Rəsulullahı bizə tanıtıranda buyurur ki, bilmümininə rəufun rəhim. Peyğəmbər möminlərə, iman əhlinə mehriban və rəhimdir. Allah Peyğəmbəri nə adlandırır? Rəhim adlandırır. Bir deyir, rəufdur, rəhimdir. Rəuf yəni mehriban. Rəhim yəni rəhimli. Amma nəzərə alsın ki, rəhim sözü sifə müşəbbəhədir, vəzni sifə müşəbbəhədir dediyim kimi.
Ha? Sifət müşəbbəhədir. Və sifət müşəbbəhədə də sifət ondan, sahibindən heç vaxt alına bilməz. O zaman Allah Peyğəmbərə rəhim deyəndə, bu rəhmət sifəti sifət müşəbbəhə olduğuna görə Peyğəmbərdən alınar yoxsa alınmaz? Heç vaxt alına bilməz. Bu, yaxşı, madem ki Peyğəmbərdən heç vaxt alınmaz, onda niyə deyirlər ki, bəziləri Peyğəmbər salavatullah dünyadan köçdü, daha qutardı, getdi? Deməli, daimi və əbədi olaraq Peyğəmbərimiz iman əhlinə rəhimdir, yoxsa rəhimdir? Rəhimdir. Mən bu günləri iman əhliyəmsə, Peyğəmbərin, Peyğəmbər salavatullah əleyh və alihin rəhim sifətindən təvəssül edib, istəyə bilərəm, yoxsa istəyəmərəm? Fikir verdiniz, vermədiniz buna? Yaxşı, buna cavab vermək üçün gələk biri nə desin? Biri desin ki, ya gələk desin ki, yox, bu rəhim sözünün mənası budur. Onda görə ərəb dilinin qaydası təzədən yazılsın. Buna heç kəs cürət eləyəməz. İkincisi, əstəxfirullah, nəuzu billah, ya desin ki, Quran düz eləmir, Peyğəmbəri rəhim adlandırıb. Buna da heç kəs cürət eləməz. Üçüncüsü, ya da deməlidir ki, bu dünyada, bu sifət Peyğəmbərə dünyada aiddir. Elə ki, öldü, daha aiddir. Dəlil. Bu üçüncüyə dəlil. Gətir dəlil göstər bizə ki, bu aiddir, ancaq bu dünya aiddir. Necə bu dünya aid ola bilər ki, bilmumininə rəufun rəhim, əvvələn cümlə ismiyyədir, cümlə ismiyyədə də davam ediciliyi var. Heç vaxt arası kəsilmir, bu da qramatik məsələdir, qayda bilənlər bilir. Yaxşı, ikincisi, Peyğəmbərin rəhim sifəti ilə sifətlənməsi, sifət müşəbbəhə ilə sifətlənməsi dəlalət edir ki, rəhim sifəti Peyğəmbərdən heç vaxt alına bilməz. Heç vaxt alına bilməzsə, deməli, həm dünya, həm ahirət qiyamətə qədər aiddir Peyğəmbərə. Aydın oldu bilməmə, yoxsa aydın olmadı? Yaxşı, həy sifəti həmən sifət müşəbbəhədir. Yəni, Allaha ki deyəndə Allah həydir, mənası necə olur? Mənası olur ki, bu həyat sifəti Allahda daimidir, əbədidir. Yaxşı. Hər şeydən əvvəl hamımız bilirik ki, həyat sözü müştərək bir sözdür. Və bütün demək olar ki, mövcudata, məxluqata şamildir. Məsələn, Qurana müraciət eləsək, Quran deyir ki, məsələn, yer barəsində Quran danışanda, Quran buyurur ki, وَاِعْلَمُوا اَنَّ اللّٰهَ يُحْيِ الْاَرْضَ بَعْدَ مَوْتِهَا Hədid surəsi 17-ci ayə. Bilin, həqiqətən Allah yerə öləndən sonra həyat verir, dirildir. Deməli, yeri Allah nə adlandırdı? Həyat sahibi. Halbuki biz yerə deyirik ki, yer cansızdır. Biz belə demiriyoruz aramızda, deyirik ki, cansızlar, cəmadət, yəni cansızdır, bitki aləmi, heyvan aləmi, insan aləmi canlı sayılır. Amma Quran məntiqində necə? Quran məntiqində Qurana əsasən nə varsa yerdə və göydə bütün məxluqat diridir yoxsa diridir? Hamısı diridir. Hamısı diridir. Yaxşı. Allah Taala dünyanın özün, həyata dünya, dünya həyatı. O da dünyanın özü də bir həyat. Həyatul axirə, axirət həyatı. O da bir dənə həyatdır. Yaxşı. Hələ cəmadatdan danışmayaq. Cəmadat qalsın. İndi biri deyək ki, buna dəlil deyirəm. Bəli, əlbəttə, buna da Quranda dəlil var. Dəlili hardadır bunun? Dəlili Allah Taala Quran-ı Kərimdə Fussilət surəsi 21-ci ayədə qiyamət günündən danışır. Deyir, qiyamət günündə bəzi insanlar deyərlər ki, öz əzalarına limə şəhiddum əleyna. Çünki Allah Qurana əsasən qiyamət günü insanın öz əzaları ona şahid olacaq. İnsanın əli şahid olacaq insana, dili şahid olacaq, insanın gözü şahid olacaq və hətta dərisi şahid olacaq insana. Allah qiyamət günü deyir ki, insan qiyamət günü deyəcək ki, niyə öz əzalarına, niyə mənə üzümə şahid durdunuz?
Ne cevap verəcəklər? Kur'an deyir ki, Fussilət Suresi 21. ayədə Antaqanallahu'l-ləzi antaqa kulla şey. Bizi danışdırdı o Allah ki, hər bir şeyi danışdırır. Nitq, danışıq, canlı əlamətidir yoxsa yox? Həyat əlamətidir yoxsa yox? Həyat. Antaqa kulla şey, hər bir şeyi danışdıran Allah bizi də danışdırdı. Və yaxud Quranda Allah deyir ki, yusabbihu lillahi ma fi samavati və ma fil ard. Yerdə və göylərdə nə varsa Allahı təsbih edir. Allahı zikr edir. Və lakin la tafqahuna təsbihəhum. Amma siz onların təsbihin, zikrin eşitmirsiniz, dərk etmirsiniz. Yerdə və göylərdə nə varsa Allahı zikr edir. Deməli, yerdə və göylərdə nə varsa onların həyatı var. Onlar canlıdır. Yaxşı. Deməli, həyat sözü müştərək bir sözdür. İnsana deyirik ki, insan həyatı var, bitkiyə deyirik həyatı var, heyvana deyirik həyatı var və s. İndi burada sual, bu həyat sözü müştərək ləfsidir, yoxsa müştərək mənəvidir? Nə deməkdir bu sözlər? Müştərək ləfsi nədir, müştərək mənəvi nədir? Müştərək ləfsi ona deyirlər ki, söz bir sözdür, amma mənaları ayrı-ayrıdır. Hər bir dildə bu cür söz var. O cümlədən Azərbaycan dilindədir. Məsələn, kök sözü. Kök bir sözdür. Amma kök adam deyəndə başqa məna verir. Kök ağacın kökü deyəndə başqa məna verir. Kök yer kökü deyəndə başqa məna verir və s. Amma söz bir dənədir. Məna müxtəlifdir. Müştərək mənəvidə isə söz bir sözdür. Və mənası deyilə bir mənadır. Başqa-başqa məna deyir. İnsan sözü. İnsan sözü bir sözdür. Mənası da birdir, yoxsa birdir. Birdir mənası. İnsan yəni düşünən canlı bir varlıq. Hə? Düşünən canlı bir varlıq. İdraki olan, iradəsi olan, düşünən bir varlığa deyirik, canlı varlığa nə deyirik, deyirik insan. Yaxşı. İnsan sözü bir sözdür, mənası da bir. İndi mən deyirəm, Əli insandır, Həsən insandır, Hüseyn insandır. Hər dəfə insan deyəndə mənalar ayrı-ayrı olur, yoxsa bir məna olur? Bir məna olur. Əli insandır, yəni Əli düşünən canlı varlıqdır. Hüseyn insandır, Hüseyn düşünən canlı. Hamısı eyni məna verir. Amma bayaqki birincidə necə idi? Eyni məna verirdi? Yox. Mən deyirəm ki, insan kökdür, ağacın kökü, ağacın kökün gördüm və s. Burada kök, hər dəfə, hər cümlədə kök ayrı-ayrı məna verir. Yaxşı. Aydın oldu, müştərək ləfsi nədir, müştərək mənəvi nədir? Müştərək ləfsi də bir sözdür, müxtəlif məna. Mənaları çoxdur. Hər cümlədə ayrı məna. Müştərək mənəvi də isə söz də birdir, məna da birdir. İndi sual verir. Həyat sözü görəsən birincidəndir, kök kimidir, yoxsa... İnsan kimidir? Yəni, başqa sözlə, biz deyəndə ki, bitkinin də həyatı var, insanın da həyatı var, heyvanın da həyatı var. Bu həyat sözü bitkidə işlənəndə başqa mənada, insanda işlənəndə başqa mənada, heyvanda işlənəndə başqa mənadadır, yoxsa üçündə də elə bir mənada işlənir? Hansı biridir? Hansı biridir? Çox mənada. Hə. Məhərrəməmi dedi ki, çox mənalıdır, müştərək ləfsidir yəni. Kərbəlayı dedi ki, müştərək mənəvidir, bir mənası var. Həq Kərbəlayı deyənləndir. Müştərək mənəvidir həyat sözü. Həyat sözü müştərək mənəvidir, müştərək ləfsidir. Yəni, deyəndə ki, insanın həyatı var, bitkinin həyatı var, heyvanın həyatı var. Bunlar hamısında həyat bir mənadaşır. Bir mənadaşır. Bir mənadaşır. Amma biri deyər ki, yaxşı, bitkinin həyatı ilə, onda belə çıxır ki, insanın həyatı birdir. Deyir ki, xeyr, mərtəbədə fərqi var. Misal deyim sizə. Sən deyirsən ki, Əbu Cəhil də insandır, məsələn, Əmmar Yasir də insandır. Burada hər ikisində insan eyni mənada da eyni mənada deyil. Əbu Cəhil də düşünən canlı bir varlıqdır. Əmmar Yasir də düşünən canlı bir varlıqdır. Amma mənaları bir olsa da mərtəbələri birdir.
məqamları birdir. Deməli, fərq mənada deyil, fərq nədədir? Mərtəbədədir, məqamdadır fərq. Ammarın insanlığı onun insanlığından daha gözəldir, daha şiddətlidir. Əksər heç müqayisə olunmaz. Bunu məsələn deyirəm. Məsələn dedim bunu. Məsələn dedim bunu. Deməli, bizə aydın oldu ki, həyat sözü müştərək mənəvidir. Yəni, bir mənası var. Bütün varlığa da işlənəndə hamısında bir mənası var. Amma bu mövcudat arasında, varlıqlar arasında həyatın mərtəbəsində fərq var. Bitkinin həyatı heyvanın həyatından aşağıdır. Heyvanın həyatı bitkinin həyatından daha şiddətlidir. İnsan həyatı heyvanın həyatından daha şiddətlidir və s. Aydın oldu bu fərq? Aydın oldu bu məna yoxsa yox? Ona görə bitkinin də həyatı cəmadatın həyatından daha üstündür. Ona görə mən istəyirəm sizə Əllamə Təbətəbayinin mizandan bəzi ibarələrini oxuyun. Baxın, görün bu mənanı mizanda nə şirin deyir ağa. Ağa deyir ki, və qismun minha, yəni yaradanların bir hissəsi var, yaradılmışların bir hissəsi var, yəni bir cür yaradılmışlar var, məxluqatın, mövcudatın, varlıqların. Rubama təğayyərət haluhu və təəttələt quvahu və əfəaluhu məbəqai vücudiha əlamakana aleyhi indəl his. Deyir, bəzi mövcudat var, yaradılmış var. İnsan baxanda onlara görür ki, onun halı dəyişilir. Haldan hala düşür. Belə idi, balacadır, böyüyür. Gülürdü, ağlayır. Ağlayırdı, gülür. Halı dəyişilir. Və qüvvəsi tükənir. Güclü idi, qüdrətli idi, yaşad olduqca zəifləyir. Hə? Amma hissimiz, his qalıb öz yerində. His qalıb öz yerində. Yəni, heyvan və yaxud insanı deyək, insan cavanlıq halından, qocalıq halında halı dəyişsə də, amma elə hissi yerindədir, yoxsa hissi yerindədir? Hissi yerindədir. Və zəlikə kəl insan və s. əqsamül heyvani və nəbat. Bu sonra misal deyir, məsələ insan kimi və s. canlılar kimi. İndi qulaq as buna. Fə inna rubama nəciduha təəddələt quvaha və məşairuha və əfəaluha thümmə yətrəu əleyhəl fəsadu tədricən və bizalikə əzənəl insanı bi ənə hünəkə vəraəl həvasi əmrən axər. Deyir, biz görürük ki, ola bilsin görək həmən bu insanı və yaxud heyvanı. O ki, dəyişiklik baş verdi, o ki, bunun qüvvəsi tükəndi, o ki, bu güclü idi, zəif oldu, zəif idi, güclü oldu, bu dəyişikliklər onda baş verdi. Ancaq bütün bunlara baxmayaraq ki, onun öz hissi, yəni eşitməsi, görməsi qalıb öz yerində. Yəni, məsələn, heyvan zəif halından güclü halına keçəndə eşitməsi güclənmir ki, eşitmə öz yerindədir, görməsi öz yerindədir. Deyir və bununla da bu hadisəni müşahidə etməklə insan yəqinə çatır ki, bu canlının his üzvlərinin arxasında bir qüvvə var ki, odur bunun hissinin də, idrakının də, dərk etməsinin də, böyüməsinin də, artmasının də, dəyişilməsinin də səbəbi odur. Qəşən sözdür. Çox qəşən gizlət. Məsələn, biz baxırıq insana, insan uşaq dünyaya gəlir, zəif olur, balaca olur. Amma eşitməsi, görməsi var, ha? Biraz keçdiyim zaman keçdiyi insan böyüyür. Onda dəyişiklik baş verir. Zəifdirsə qüvvəli olur, ha? Amma hiss də qalıb öz yerində. Yaxşı deyə bilmərik ki, bunun hissidir bunu dəyişdirən. Deməli, bunun hissinin də, bu idrakının də, bu dəyişilməsinin də, bu güclü zəif olmasının da arxasında bir qüvvə var ki, odur. Bunları yerinə yetirən. Sonra bunu deyəndən sonra ağa buyurur ki, Əllamə Təbətəbəyə Allah rəhmət eləsin, buyurur və huvəl musamma bil həyat. Bu, bax, bunu biz həyat adlandırır. Həyat bax budur. Deməli, başqa sözlə, həyat, idrak, düşüncə, insanda olan idrakın, düşüncənin, elmin, qüdrətin mənşəsidir həyat. O da həyat. Ona görə həyat aradan gedəndə onlar hamı aradan gedir, aradan getmir. Aradan gedir. Deməli, başqa sözlə, axırda ona görə buyurur ki, vəl həyatı nəhv-i vücudun yətərəşşəh ənhu elm vəl qudrə.
Hayat elə bir şeydir ki, elm və qüdrətin mənşəsidir, mənbəsidir. Elm və qüdrət ondan sadir olur. Yəni, hayat varsa, onlar da var. Hayat yoxdursa, onlar da yoxdur. Yaxşı. Bunu biləndən sonra ki, hayatın mənası budur, hayat eyni məna daşıyır, hayat elm və qüdrətin mənşəsidir, mənbəsidir. Və bütün yaranmışlarda həyat eyni məna daşıyır. Bunu biləndən sonra. İndi fərq yalnız mərtəbələrdədir. Fərq yalnız məqamdadır. Ona görə Allah Teala bizə Qur'an-ı Kerimdə həyatın növlərini göstərir. Həyatın qisimlərini göstərir. Bir mənada olan həyatın, indi fikir ver, dərəcələrinə bax, rütbələrinə bax. Allah Qur'an-ı Kerimdən danışanda, وَمَا الْحَيَاتُ الدُّنْيَا فِي الْآخِرَةِ اِلَّا مَتَعُ Dünya həyatı, ahirət həyatına nisbətdə bir mətadır. Məta, yəni yol getmək üçün götürülən azuqə. Ona deyərlər məta. Dünya həyatı, ahirətə nisbətdə nədir? Bir məta. Və yaxud təbtəğunə ərəzəl həyatı dünya. Allah Quranda buyurur. Deyir ki, insanlar dünya həyatının ərəzəl həyatı dünya, yəni dünya həyatının görünən tərəfi. Onu istəyirlər. Yəni dünya ki, ziynət. Bəzi ayədə, başqa bir ayədə isə Allah Teala buyurur ki, turidu ziynətəl həyatı dünya. Sən dünya həyatının ziynətini istəyirsən. Həmən o. Əlbəttə, bunların hamısının mənası var, ha? Bunların hamısının mənası var. Niyə Allah Teala bir dəfə dünya həyatının ziyinəti deyir? Bir dəfə deyir ki, dünya həyatı mətadır. Bir dəfə deyir ki, dünya həyatı ləibun və ləhv, oyundur və ləhvdur. Bunların hamısının mənası var. Bir dəfə deyir, məta'ul qurur. Fikriniz yoxdur deyəsən, yorulmuşsunuz. Yorulmuşsunuz deyəsən. Əllama Təbətəbayinin cümlələrini deyəcəm sizə. Yorğunluğunuz gedəcək. Əllama deyir ki, Allah Quranda bunların hər birinin öz mənası var. Niyə bu cür adlandırır? Fəvəsəfəl həyata dünya bihadihil əvsa fəəddəhə mətaən vəl məta ma yuqsəd li qeyri. Deyir ki, Allah dünyanı məta adlandırır. Çünki məta o şeydir ki, başqasına görə qəsd olunar. Nə deməkdir? Yəni, sən azuqəni nəyə görə götürürsən? Azuqəni götürürsən, məsələn, yol çıxanda, səfərə çıxanda gözündən azuqə götürürsən, azuqəni onun özünə görə götürürsən, yoxsa səfərə çıxdığına görə sənə yolda lazım olsun? Səfərə çıxdı. Əgər səfərə çıxmasaydın, sənə azuqə lazım idi. İndi bu izahdan sonra gəl bax günə mənasına. Dünya həyatı ahirətə nisbətdə mətadır, azuqədir. Yəni, dünya həyatı özü məqsəd döyür. Ahirət üçün vasitədir. Azuqə səfər üçün vasitə olduğu kimi. Və əddəhə ərdən vəl ərəz ma yətərizdir, tümmə yəzul. Deyir, Allah dünyanı ərəz adlandırır. Çünki ərəz elə bir şeydir ki, gəlir və aradan gedir. Ərəz nədir? Yəni, öz zatı olmayan, öz vücudu olmayan, öz varlığı olmayan. Məsələn, rəng kimi. Əgər divar olmasaydı, rəngi görə bilərdiniz. Əgər divar olmasaydı, rəng. Gərək divar olsun ki, rəngi sonra divara vurasın. Yaxşı. Allah deyir ki, dünya həyatı ərəzdir. Yəni, əsıldır. Əsıldır. Dünya həyatı gələndir və aradan gedəndir. Və əddəhə zinətən və zinətü huvəl cəmalul ləzi yəzummə alə şeyli yüqsidə şeyli əzlihi fəyəqə qeyri ma qusid və yüqsid qeyri ma vəqə. Buna şirin cümlədir bu cümlə. Allah rəhmət etsin, Allah mən. Deyir, Allah dünya həyatın zinət alandırıb. Zinət nə deməkdir? Bəzək, zinət bizim dilimizdə. Nə deməkdir bəzək zinət? Ağa deyir ki, bəzək zinət elə bir gözəllikdir ki, o gözəlliyi hər hansı bir əşyaya, ya insana əlavə eləyirsə, amma məqsəd onun gözəlliyini görsətməkdir. Bəzəyin özü yox. İndi sən bir bəzəkli, ziynətli bir hər hansı mövcud görsün. Məqsəd bəzək və ziynətdən
o mövcudu gözəlləşdirməkdir. Hə? Əşyanı. Sən fikrin qalsın ziynət və bəzək üstə, həmən varlığa fikir verməsin. O zaman məqsədin həyata keçməyib. Əsl hədəf həyata keçməyib. Allah buyurur ki, dünya həyatı ziynətdir, yəni dünya həyatı ahirət üçün, əsl məqsəd üçün bir vasitədir. Əsl məqsəd üçün bir vasitədir. Sonra buyurur ki, وَعَدَّهَا لَحْوَمْ وَاللَّحْفُ مَا يُلْه۪يكَ وَيُشْخِلُكَ بِنَفْسِهِ عَمَّا يَهُمُّكَ Allah deyir, dünya həyatı ləhvdür. Ləhv nə deməkdir? Ləhv səni əsl hədəfdən uzaqlaşdıran bir şeydir. Əllamanın sözünün mənası budur. Başqa alimlər misal vururlar bunun için. Deyir, məsələn, ustad dərs danışır. Görürsən ki, şagirdlərin biri güya ustada qulaq asır, amma əslində şəkil çəkir dəftərə. Deyir ki, ləhv budur. O uşağın məşğul olduğu, o şagirdin məşğul olduğu ləhvdur. Yəni, ləhv səni elə bir işdir ki, faydası yoxdur, amma səni əsl hədəfdən yayındırır. Allah nə buyurur dünya barəsində? Buyurur ki, dünya həyatı ləhvdur. Yəni, sizi əsl hədəfdən uzaqlaşdırandır. Yaxşı, laibun, oyun nə deməkdir? Bunun şirin izahı var, dünya həyatı oyundur. Laibun, nə deməkdir dünya həyatı oyundur? Əllamənin ibarəsinə bax. وَاللَّعْبُ هُوَ الْفِعْلُ الَّذِي يَسْتُرُ لِغَايَةٍ خَيَالِيَّ لَا حَقِيقِيَّ Deyir, oyun odur ki, xəyali hədəf üçün, xəyali hədəf üçün baş verir, həqiqi hədəf üçün yox. Uşaqların xalabacı oynamayın, hamımız görmüşük. O uşaq ki, xalabacı oyununda ana olub, o həqiqətən analığa yetişir, yoxsa xəyalında yetişir? Xəyalında yetişir. Dünya həyatı oyundur, dünya həyatı həqiqətən insan üçün qayə hədəfdir, yoxsa xəyalında? Dünya həyatı oyundur, yəni insan səni xəyalında qəhrəman eləyə bilər. Səni, məsələn, deyirsən ki, uşaq vaxtı adam çox olur bu uşaqlarda, adətən oğlan uşaqlarında. Deyirlər ki, gəl qəhrəman olay. Döyüşürlər məsələn. Biz tak-tak deyərdik, mənim siz nə deyərdiniz o döyüşə? Döyüşürük, məsələn, bu onu vurur, o bunu vurur filan. Və yaxud qılıncla, və yaxud filan. İndi həmən uşaq ki, o oynayan zaman ki, 10 nəfəri, 15 nəfəri öldürdü, o həqiqətən qəhrəman oldu, yoxsa xəyalında? Xəyalında oldu. Ancaq şəhid mübariz necə? O da xəyalında qəhrəmandı, yoxsa həqiqətən? O həqiqətən idi. Deməli, oyun insanın xəyalında hədəfə çatmasıdır. Bu ibarəyə fikir ver. Huvəl fi'lülləzi yəsturu liqayətin xəyaliyyə la həqiqiyyə. Xəyali hədəf üçün. Deməli, dünya həyatı oyundur nə deməkdir? Dünya həyatı siz dünyaya yetişən xəyalında elə bilir ki, hədəfə çatır. Amma həqiqətdə yetişmə. Bütün bu dediklərimizi Quranda Allah Teala bir ayədə deyir. Hansı ayədə? Ənkəbut surəsi 64. Və məl həyatu dünya illə ləhvun və ləib və innəd-dərəl-axirəti ləhiyəl-həyəvanu ləv kan yələmun. Allah Teala buyurur ki, dünya həyatı yalnız və yalnız, özdə bu yalnız və yalnızda fikir verir. Dünya həyatı yalnız və yalnız ləhv bildir. Yəni, səni hədəfdən yayındıran və ləibdir və oyundur. Ondan başqa bir şeydir dünya həyatı. Dünya həyatı yalnız ləhv və ləib, yəni ləhv və oyundur. Sizi həqiqi hədəfdən yayındırandır, sizi xəyalınızda, xəyali qayə üçün baş verəndir hədəf üçün. Amma və innəd-dərəl axirətə. Amma axirət dünyası necə? Ləhiyəl həyəvan, odur canlı, odur diri. Yaxşı, sizi an verəm Allaha. Bundan əvvəl Allah nə dedi? Həyata dünya, dünya həyatı. Burada deyir ki, axirət də həyəvan. Həyəvan, yəni burada mənası heyvan deyir. Həyəvan, yəni canlı. Elə heyvana da ona görə heyvan deyiblər. Heyvan sözdə ərəb dilində diri deməkdir, canlı deməkdir. Yaxşı, axirət həyatı, Allah deyir ki, həyəvan. Dünya həyatı, axirət həyatı. Nə fərqi oldu ki?
Ha, farkını diyeceğim indi. Ve inne daral ahirete lehiyel hayavanu levkanu ya'lemun. Eğer insanlar bilseydiler, bilerdiler ki ahiret dünyası hayavandı, diridir, canlıdır. Neyinki dünya hayatı. Neyinki dünya hayatı. Yaxşı. Burada sual meydanı. Bu levkanu ya'lemun nedir bəs? Eğer bilseydiler insanlar. Ha, eğer bilseydiler budur. Mənası indi gəlir. Eğer bilseydiler, neyi bilseydiler? Allah Teala Kur'an'da hayat mənası bize iki cür hayat təqdim edir. Bir hayat təqdim edir ki, o hayatı ölüm var sonunda. Bir hayat var ki, o hayat əbədidir. Onun ölüm yoxdur sonunda. Ümumiyyətlə yadımızda qalsın. Kur'an'da nə qədər kamillik və gözəlliklərə dəlalət edən sifətlərə Allah işarə edib, bütün o sifətlər iki qismdir. Bir qismi var ki, nihayəsi var, yəni sonu var, bir həddi var. Bir qism kamillik Quranda zikr olunub ki, onun sifəti yoxdur, onun həddi, onun, o sifətin həddi yoxdur. Nihayəsi yoxdur, sonu yoxdur. İstər elm olsun, istər qüdrət olsun, istər həyat olsun və s. Ona görə bir nəfər daxil oldu İmam Sadiq əleyhissalamın yanına. Belə bir dua elədi. Dedi, Elhamdülillahillazi muntaha ilmuh. Elhamdülillahillazi muntaha ilmih. Hamd olsun o Allaha ki, ilminin sonuna qədər. Qulaq as. Hamd olsun o Allaha ki, ilminin sonuna qədər. Yəni Allahın nə qədər ilmi varsa, qəsdi budur. O qədər Allaha hamd olsun. İmam Sadiq aleyhisselam dedi, belə deyilmi? Allah'ın ilminin həddi yoxdur ki, sonu yoxdur ki. Dedi, bəs necə dua eləyim? Dedi, dua eləyəndə denən, Elhamdülillah muntaha rizah. Razılığının sonuna qədər Allah'a həmd olsun. Razılığının. Yaxşı, fərqi nədir? Fərqi ondadır ki, Allah'ın razılığı, həddi var, həddi yoxdur razılığının. Həddi var, çünki razılıqdan sonra qəzəb başlayır. Allah'ın qəzəbi nə vaxt başlayır? O zaman ki, razılıq qurtarmalıdır. Əgər desin ki, razılığın sonu yoxdur, onda Allah'ın qəzəbi heç kəsə düçar olmaz. Amma Allah deyir, mənim qəzəbim var. Amma Allah'ın elmi necə? Əstəğfurullah, nəuzu billah, elminin həddi var? Yox, ona görə, ağa, sən hətta fikir versiniz, bu dərəcədə də, sözdə də belə Allaha qarşı, Allaha nisbətdə, Allah üçün deyilən, sözlərə də imamlarımız fikir veriblər ki, bu cür demeyin sözü. Məsələn, bir nəfər ağanın yanında dedi ki, Allahu Ekber. Ağa dedi ki, həl tədrimel Allahu Ekber. Bilirsən, Allah-u Ekber'in mənası nədir? Allah-u Ekber'in xulüqəti mənası Allah daha böyükdür. Belədir, Allah böyükdür, Allah daha böyükdür. Tərcüməsi belədir. Allah böyükdür, Allahu Kəbirun. Allah Ekber, Allah daha böyükdür. Dedi, bilirsən nə deməkdir, Allah daha böyükdür? Dedi ki, bəli, Allahu Ekber min kulli şey. Allah hər bir şeydən daha böyükdür. İmam Sadiq aleyhisselam dedi ki, xeyr. Yaxşı, nə vaxtı sən deyirsən ki, bu kitab bu kitabdan daha böyükdür? Da, bu kitab bu kitabda da var böyüklük, amma bu ondan daha böyükdür. Bu ondan daha böyükdür. Təsəvvür elə yine, məsələn, bir nəfərin əlində bütün dərya var, bir dənə dəniz var əlində, ixtiyarında. Obursunda isə bir damcı, o bir insanda bir damcı su var. Heç demək olar ki, mənim dəryam, mənim dənizinin suyu sənin o damcından daha böyükdür. Bu düz olar bu müqayisə. De, bu nədir ki, hətta desə bundan daha böyükdür. Gərək ən azından dənizin müqabilində kimsə də bir ki, başqasında bir dənə çay heç olmasa olmalıdır, ya göl olmalıdır, mən deyim ki, bu dəniz ondan daha böyükdür. Aydın oldu, nə demək istəyir? Yaxşı, məsələn, deyirsən ki, flankəs flankəsdən daha uzundur. Nə deməkdir daha uzundur? Onun da uzunluğu var, amma bu daha uzundur. Flankəs flankəsdən daha güclüdür. Nə deməkdir mənası? Onun da gücü var, amma bu ondan daha güclüdür. Yaxşı, sən deyəndə ki, Allah hər şeydən daha böyükdür, onda belə çıxır ki, Allahdan başqa böyük var. Allahdan başqa böyük var. Heç Allahla müqayisə ola bilinən bir şey var. İndi san verirəm Allaha. Görə Allah-ı Ekber'in mənasını biz bilmişik ya bilməmişik.
Hele bizden de sosyalde biz böyle diyerdik. Diyerdi Allah daha büyüktü, Allah her şeyden daha büyüktü. Allah her şeyden büyüktü. Hele daha büyüktü ne demiriyor? Allah haşver, Allah büyüktü, Allah her şeyden büyüktü. Böyle deyiriyor. Ama İmam Sadık Aleyhisselam dedi, hayır bu düzdür. Bu Allah tanımaktır. Dedi, bəs onda necə Allah, Allah daha böyükdür, nədən? Dedi, Allahu Ekberu min en Yusuf. Allah vəsf olunduğundan daha böyükdür. Allah ki, Quranda deyir ki, mən alimem, mən qadirəm. O Allah'ın özünə qadir dediyindən de Allah daha böyükdür. Ama daha söz yoxdur. Allah'ın qüdrətin vəsf eləməyə söz yoxdur deyə Allah deyir ki, qadirin alə kulli şey. O her şeye qadirdir. O her şeye qadirdir sözü var ha. O da Allah'ın qüdrətin olduğu kimi vəsf eləyə bilmir. Sadəcə da ondan başqa söz yoxdur. Allah her şeyi biləndir. Bu söz də Allah'ın elmin tam ifadə eləyə bilmir. Sadəcə başqa söz yoxdur. Allah her şeyi eşidəndir. Hətta bu söz də, bu cümlə, bu vəsf, bu sifət də Allah'ı olduğu kimi vəsf eləyə bilmir. Sadəcə bundan başqa söz yoxdur. Söz acizdir Allah'ı olduğu kimi vəsf eləməyə. Ona görə deyirik ki, Allahu Ekber min en Yusuf. Allah vəsf olunduğundan daha böyükdür. Budur mənası. Budur mənası. İndi bilirsiniz ki, Allah-u Ekber niyə dünyada gözdən düşdü? Dünyada gözdən düşmür bir. Yəni, bəzilərinin yanında. Bilirsən niyə düşdü? Çünki Allah-u Ekber'i özünə şuar eləyənlər Allah-u Ekber'in mənasını bilmədilər. Bəli. Hara gəldi, haqqa, nahaqa, Allahu Ekber. Qardaş, əvvəl bir Allahu Ekber'in mənasını öyrə. Bil mənası nədir, ondan sonra bunu işlət. Hədisi qudsudədir. O zaman bəndəm, Allahu, nə vaxtı bəndəm, Allahu Ekber desə, Allahın dilindəndir. Hədisi qudsudlar bu cürdür. Nə vaxtı bəndəm, Allahu Ekber desə, onun qəlbinə baxaram. Allah deyir, onun qəlbinə baxaram. Onun qəlbində Allahu Ekber'in həqiqi mənasını görməsəm, ona deyərəm ki, ya kazibu ətəxtəuni, ey yalancı, məni aldadırsan. Məni aldadırsan, dilim deyir Allahu Ekber, amma qəlbində Allahu Ekber yoxdur. Yaxşı, necə olsun qəlbimizdə Allahu Ekber? Birinci Allahu Ekber'in mənasını bilə görə. Nədir mənası? Allahu Ekber min en Yusuf. Allah vəsf olunduğundan daha böyükdür. Yaxşı. Deməli, dediklərimizi xülasə eləyək. Allah Teala Qur'an-ı Kerimdə həyatın qisimlərin, bəli, yer, həyat, həyatı var. Bütün yaranmışların həyatı var. Dünya həyatdır, ahirət də həyatdır, amma fərqi var. Fərqi odur ki, dünya həyatı aradan gedəndir, ahirət həyatı əbədidir. Yaxşı, ahirət həyatı əbədidirsə, ən son mərtəbə, zirvə odur, Allahdır xeyr, xeyr. Ahirət həyatı düzdür, əbədidir, amma ahirət həyatı bir zaman yox olub, yoxsa olmuyor. Allah yaradı bunu, yoxsa Allah yaratmıyor. Allah yaradı. Ancaq bir hay var ki, bir hayat sahibi var ki, onun hayatı həm əbədidir, həm əzəlidir. Fərqi hiss elədiniz, əzəlindən əbədini. Əbədi odur ki, ondan sonra yoxluq olmuyor. O əbədidir. Amma əzəli isə ondan əvvəl yox olmayıb. Əzəli budur. Əzəli başlanğıc tərəfdə, əbədi isə qurtaracaqda. Əbədi, əzəli əvvəldə, əbədi isə sonda. Əvvəldə həmişə olana deyərlər əzəli. Sonda həmişə olana deyərlər əbədi. Ahirət dünyası əbədidir. Ahirət həyatı əbədi həyatdır. Amma əzəli həyatdır. Həyatı əzəlidir yəni. Amma Allah necə? Allahın həyatı necə? Allahın həyatı həm əzəlidir, həm əbəd. Odur mənası, ya hayyən qəblə kulli hay, ya hayyən bə'də kulli hay. Bütün haydan əvvəl olan hay, bütün haydan sonra olan hay. Yəni, sənin həyatın həm əzəlidir, həm əbədidir. Allahın həyatı budur. Ona görə deyəndə ki, Allah hayyun, ya hayyu, ya qayyum. Əlbəttə, bu sözlərə fikir verin, bu Allahın bu adlarına.
Bunlarda böyle sirler var. Ya hayy ya kayyum. Hadiste var ki Musa aleyhisselamdan İsrail evlatları soruştular ki ya Musa, Allah'ın en azametli adları hansıdır? Musa aleyhisselam buyurdu ki ya hayyu ya kayyum. Elbette öz dilinde buyurdu. Tercümesi Arap dilinde ya hayyu ya kayyum. Ona göre məhz bu iki adın gelmesinin özünün xüsusi izahı var. Yaxşı. Bura kimi bize aydın oldu. Hayatın mənası xulasa da olsa bəhs elədik ki, Allah Teala hayat sahibidir. Allah haydi mənası nədir? Mənası odur ki, Allah'ın hayatı var. Amma bu həm əzəlidir, həm əbədidir. Və bütün yaranmışlar hayatında Allah'a möhtazdır. Allah'ın hayatı isə onun eyni zatıdır. Ümumiyyətlə yadımızda qalsın, Allah'ın sifətləri müxtəlif prizmalardan müxtəlif qisimlərə bölünür. Allah da Quranda bizə bunu çatdırır. Allah'ın bir sifəti var ki, ona deyirik sifatul haqiqiyyə. Həqiqi sifətlər deyirik ona. Əlbəttə Allah'da həqiqi sifət, həqiqi olmayan sifət olmaz. Ha? Burada terminlərin mənası var. Həqiqi sifət deyirik. Bir də deyirik ki, həqiqi sifət zatul izafə. Bir dəfə deyirik ki, sifatul izafətul məhz. Bunları tanış olun bu cür terminlerden. Bunlar bizim tohidimizdir, usulü dindir, Allah tanımaqdır. Bunları bilmək lazım. Quranda Allah bir cür özünü sifətlə sifətləndirir. Orada Allah'ı tanıdın, həmən sifətin Allah'da olmasına inanırsın. Daha başka bir şey lazımdır. Amma bəzi sifətlər var ki, o sifətləri Allah'a, Allah'da olmasını tanımaqdan ötürü, bilməkdən ötürü gərək nəsə izafə eləyəsən. Nə deməkdir? Misalla aydın olacaq, qoxmuyuz. Məsələn, deyirsən ki, Allah razıqdır, Allah ruzi verəndir. Allah özün bu sifətlə sifətləndirir, Quranda yoxsa yox. Sifətləndirir, Cümə surəsində, Vallahu xeyru razıqın, Allah ruzi verənlərin ən xeyirlisidir. Cümə surəsinin sonuncu ayəsi. Yaxşı. Allah'a ne vaxtı sen deyirsən ki, Allah ruzi verendi? Bunu ki təsəvvür elə özündə. Allah ruzi verendi. Zehnivə gələn kimi o ruzi verilmiş var, ha? O da gəlir zehnivə. Gərək ruzi verilən olsun ki, Allah'a deyəsən ki, ruzi verən. Belədir. Və yaxud Allah xaliqdir. Ne vaxtı xaliq olur? O vaxtı ki, məxluq olsun. Məxluq olmamış xaliq olmaq ola. Siz an verirəm Allah'a. Əgər məxluq yoxdursa, deyə bilərsən ki, filankəs xaliqdir. Gərək məxluq olsun ki, xaliq. Xəlq edən xəlq etmə. Ona görə fikir, mənası budur. Allahı ki, o sifətləri Allaha nisbət verəndə, bəzi sifətlər var ki, ehtiyac yoxdur heç nəyə. Elə Allahın özün o sifətlə sifətləndirirsən. Bəzi var ki, yox, lazımdır ki, ona nəsə nisbət verəsən. Deyirsən, Allah hər şeyə qadirdir. Allah hər şeyə qadirdir. Bu sifəti Allaha nisbət verəndə, bu sifəti təsəvvür eləyəndə, o hər şeyi də təsəvvür eləyirsən. Hər şeyə qadirdir. Deməli, nəsə olmalıdır ki, Allah ona qadirdir. Ona görə Allahın həyat sifəti həqiqi sifətdir. Heç bir izafiyə lazımdır. Allah'ın yarattığı məxluqatı təsəvvür eləməlisən ki, Allah'ın həyat sifətini başa düşəsən, yoxsa lazımdır sənə? Lazımdır. Aydın olmadı bu. Aydın olmadı, təzdən deyim. Dəqiqdir bəhs. Bəhs dəqiqdir. Təkrar deyirəm. Allah'ın bəzi sifətləri var ki, o sifəti Allaha nisbət verərkən, Allahı o sifətlə sifətləndirərkən, məxluqatı nəzərə almırsan, məxluqat olmasa da onu dərk edirsən. Allah haydi, hayat sahibidir. Burada məxluqat olsun, olmasın, insan olsun, olmasın, dünyanı Allah yaratsın, yoxsa yaratmasın, eynimizə deyir. Allah haydi, bu sifətlə sifətlənir. Allah hər şeyi biləndir. Bu sifətlə sifətləndə necə? Onda da məxluqatı nəzər almırsan, yoxsa almalısan? Almalısan burada, hökmən deməlisən ki, Allah hər şeyi biləndir, o bilinən olmalıdır ki, sən deyəsən Allah onu bilir.
Üçüncüsü isə də sırf izafədir. Razik kimi, xalik kimi. Allah ruzu verəndir. Burada məlumdur ki, ruzu verilən olmalıdır. Allah xalikdir, burada məxluq olmalıdır. Bu bir qismdən bölümdür. Başqa bir qismdən bölüm, Allahın sifətləri, zatı və feyli sifətlər, bunu Fatiha surəsinin təfsirində demişəm, yenə də qısa deyirəm, yad üzdə qalsın. Zatı sifət nədir, feyli sifət nədir? Zatı sifət, o sifətə deyirlər ki, o sifətin özü ilə də, özü ilə Allah vəsf olar, ziddi ilə vəsf ola bilməz, sifətlənə bilməz. Feyli sifət isə Allah o sifətin özü ilə də, ziddi ilə də sifətlənir. Misal, deyirsən ki, Allah filan kəsə ruzu verdi, filan kəsə ruzu vermədi. Allah həm ruzu verəndir, həm ruzu... Ruzu verdi və vermədi. Özü ilə və ziddi ilə Allah sifətlənir, sifətlənmir. Filan kəsə övlad verdi, filan kəsə vermədi. Filan kəsə diriltdi, filan kəsini diriltmədi. Filan kəsə öldürdü, filan kəsə öldürmədi. Deməli, bu sifət hansı oldu? Mənə deyir, feyli sifət. Ya düzdə qalsın, feyli sifət. Amma bəzi sifətlər var ki, orada onun ziddi ilə Allahı vəsf eləmək olmaz. Ancaq özü ilə eləməlisən. Yaxşı. Allah hər şeyi biləndir. Allah alimdir. Əstəğfirullah, nazibullah, deyə bilərsən ki, bir şey bildi, bir şey bilmədi. Bilmədi ilə vəsf oluna bilmir. Alim olmamaqla vəsf oluna bilmir. Nisbət verilə bilməz Allah. Allah qadirdir. Deyə bilərsən ki, Allah qüdrəti filan şeyə var, filan şeyə yoxdur, deyə bilərsən. Gördün? Bu sifətlər nə oldu? Hansı sifət oldu? Allah həydir, həyatı var. Deyə bilərsən ki, bəzən həyatı var, bəzən yoxdur. Madəm ki, həyat Allahın zatı sifətidirsə, o vaxtı ziddi ilə vəsf ola bilməz. Həyatın ziddi nədir? Həyatın ziddi nədir? Ölümdür də. Ölümdür, yox olmaqdır, aradan getməkdir, puç olmaqdır və s. Yaxşı, Allah, həyat ki, Allahın zatı sifətidir, onun ziddi ilə vəsf oluna bilər, vəsf oluna bilməz. Quranda görə Allah nə deyir? Və təvəkkəl ələl həyyə ləzilə yəmud. Təvəkkül edin o həyyə ki, o həyat sahibi olan Allaha ki, la yəmud, heç vaxtı ölmür. Heç vaxtı ölmür və budur. Yəni, çünki həyat Allahın zatı sifətidir, zatı heç vaxtı ondan ayrılmaz. Ondan sonra Allah Teala buyurur ki, Əl-Həyyul Qəyyum. İkinci sifət Qəyyumdur. Vaxtımız var. Həyyul Qəyyum. Qəyyum sifətini də qısa deyim, daha gələn dərsimizdə qalmasın. Sonradan la təxuzu xüsinətun və la nəvma keçərik. Qəyyum sifəti nə deməkdir? Qəyyum sözü qayyum sözündəndir. Qəyyum sözünün mənası, əgər qəyyum olmasa, nəyinsə qəyyumudursa, o da olmaz. Bax, ən sadəsi budur ya, bu sözün izahı üçün. Qəyyum, yəni qəyyumun nəyin qəyyumudursa, məsələn, misal üçün, qoyub sadə bir də misal deyim əvvəl, belə olmuyor. Məsələn, bizim şəriətimizdə də var, deyirlər ki, bir nəfər yetimdir, bir uşaq yetimdir, filan kəs onu qəyyumluğa götürüb, onun qəyyumudur. Nə deməkdir qəyyumu? Yəni, onun bütün tədbiri, onun bütün işi, onun bütün xeyri, onun bütün ziyanı qəyyumluqdur. O nəzarət edir ona. Bütün tədbiri o tökür. Tərbiyəsi ilə o məşğuldur. Onun qəyyumudur. Allah deyir ki, mən qəyyumam. Mənasında aydın oldu. Allah bizim qəyyumumuzdur. Yetimə qəyyum lazım olan kimi. Allah bütün varlıq aləminin qəyyumudur. Yəni, bütün varlıq aləminin yaranması, qalması, tərbiyəsi, artımı, inkişafı, azalması, nəyi varsa hamısı nədən asılıdır? Allahdan asılıdır. Allahdır qəyyum. Allahdır qaimun bil qist. Allahdır ədalətlə, məsələn, qaim sözünün bilirsiniz də, lüqəti mənası ayaq üstə durmağa deyərlər. Qaimun lüqəti mənası. Qəyyum onun şiddətli formasıdır, mübaləğəsidir. Yəni, çox ayaq üstündə olan. Əslində budur, lüqəti məna. Amma da Allaha deməli ki, çox ayaq üstündə olan. Mənası odur ki, niyə qaim? Allah deyir ki, mən qaiməm, özdə çox qaim olaməm. Qəyyum sifə mübaləğədir. Mübaləğə bildirir, şiddət bildirir. Çox qaim olan. Bəli, çünki yalnız və yalnız ondan asılıdır. Yalnız və yalnız varlıq aləminin yaranması da, yaşamı da ondan asılıdır. Həm yaranışı, həm qalması. Ona görə siz fikir verirsiniz, Əllamə Təbətəbayinin bir ibarəsini deyim sizə, buyurur ki, bu ayəni gətirir.
Şehidallahu ennehu la ilahe illahu vel melaikatu ve ulul ilim qaimen bil qist la ilahe illahu vel azizul hakim. Âl-i İmrân suresi 18. ayada. Allah buyurur ki, Allah şahittir. Ennehu la ilahe illahu. Allah şahittir ki, Allah'tan başka, ondan başka məbud yoxdur. Vel melaikatu ve meleşler de buna şahittir. Ve ulul ilim ve ilim sahipleri de buna şahittir. Qaimen bil qist. Yani Allah ve meleşler ve ilim sahipleri şahittir ki, ondan başka məbud yoxdur ve o qaimen bil qistdir. O adaletle durandır. Allah'ın qayyumluğu adalet üzerinde olan qayyumluğudur. Adalet üzerinde olan qayyumluğu. La ilahe illa huvel azizul hakim. Aziz ve hakim, izzetli ve hikmetli. Allah'tan başka məbud yoxdur. Deməli, üzr istəyirəm. Deməli, bura kimi bizə aydın olur ki, aydın oldu ki, Allah Teala Allahu la ilahe illa huvel hayyul qayyum. Yaxşı, bir dən qoy bu nöqtəni də deyim, bəhsimizi tamamlayaq. Dedik ki, hay sifəti Allah'ın zatı sifətidir. Qayyum sifəti necə? Zatı sifətdir yoxsa feili sifət? İmtihandır ya, imtihandır. O, indi, mənim imtihanım belədir. Mənim imtihanım, bəli, feili sifətdir qayyum. Gərək qayyum sifəti ilə sifətlənmək üçün nə olmalıdır? Ma yuqamu bih olmalıdır. Ərəb dilində də söyləyir. Bizim dilimizdə, yəni sən gedirsən ki, filan kəs qayyumdur, gərək o kimi ki, kimə ki qayyumdur, kimin ki sahibidir, kimin ki tərbiyəsi, tədbiri, həyatı ondan aslıdır, gərək olsun ki, bunu biz qayyum adlandıraq. Bəli, sifat feiliyyədir. Amma ziddi ilə vəsf oluna bilməz. Deyə bilməzsən ki, Allah filan, filan yerdə qayyumdur, filan yerdə qayyumdur. O lihazla baxanda yox, o lihazla baxanda yox. Deməli, iki önəmli sifətlə Allah özünü sifətləndirir. Yəni, önəmli ona görə deyirəm ki, əstəğfirullah, bunlar o demək deyir, önəmsizdir. Amma niyə görə, nədir mən, niyə deyirəm önəmlidir, bu mənası var. Allah ki, həydir, həyat sahibidir. Həyatı özdə qeyd elədir. Həyatı təvəkkəltu aləl həyyilləzi la yəmud. O Allaha təvəkkül eləmişəm ki, o heç vaxtı ölməz. Hə? Həyatı əbədi və əzəlidir Allahın. Daimi də Allahın. Hər həydən qabaq da həydir, hər həydən sonra da həydir Allah. Hə? Yaxşı, qulaq as. Əgər Allahın həyatı əbədidirsə, əzəlidirsə, onun elmi də əbədidir, yoxsa əzəlidir? Elmi də əbədidir, əzəlidir, yoxsa yox? Elmi də əbədi və əzəlidir. Niyə görə? Çünki əgər, dedi yox, həyat elm və qüdrətin mənşəsidir. Dərkin, düşüncənin mənşəsidir həyat. Belə qeyd elədi yox. Deməli, həyatı varsa, deməli, Allah həm də alimdir. Həyat həydirsə, Allah həm də qadirdir. Həyatı Allahın əzəli və əbədidir, elmi də əzəli əbədidir, qüdrəti də əzəli əbədidir. Allah qəyyumdursa, yaxşı, bir var deyim ki, Allah ölünü dirildəndir. Allah dirini öldürəndir. Allah ruzu verəndir. Allah xəlq edəndir. Və s. Allah şəfa verəndir. Bu, bütün bu sifətlərin hamısı qəyyumluq sifətində cəmlənir, yoxsa cəmlənmir? Cəmlənir. Qayyumdursa, deməli, şəfa verəndir. Qayyumdursa, çünki qayyum mənasını dedi, yox, bütün tədbiri, bütün tərbiyəsi, bütün olumu, bütün qalımı, bütün nə varsa hamısı nədən asılıdır? Qayyumdan asılıdır. Allah qayyumdursa, deməli, bütün feili sifətlər hamısı qayyum sifətinə daxil. Ona görə Allah deyir ki, o vəl həyyul qayyub. Ona görə Musa aleyhissalamdan soruşanda ki, Allahın ismin əzəmi hansıdır? Əzəmətli ismi nə buyurdu? Buyurdu, ya hayyu, ya qayyu. Ya hayyu, ya qayyu. Yaxşı. Amma la təxuzuhu sinətun və la nəum nədir? Ki, sinə, yəni mürgüləmək, nəum da, yəni yuxu. Allahın nə mürgüləmək tutar, nə yuxu tutar. Hə, təfsirçi, bunu deyirəm da, bəhsi uzun geniş izahı gələn dərsdə. Alimlər, təfsirçilər deyirlər ki, bu
sanki məluldur, nəticədir, hayla qayyum üçün. Madem ki Allah'ın hayatı əbədi və əzəlidir, madem ki qayyumluğu əbədi və əzəlidir, o zaman nə yuxu, nə mürgələmək onu tuta bilməz. Çünki o daimi qayyumdur, daimi. Hə. Sanki o səbəbdir, illət. Məsələn, biri soruşsa, niyə Allah'ı yuxu tutmaz? Ona görə ki, qayyumdur. Niyə tutmaz? Ona görə ki, həydir. Həy və qayyumluğu da daimidir və əbədidir. Amma yuxu nədir ümumiyyətlə? Yuxunun həqiqəti nədir? Yuxuda nə baş verir? Niyə insan? İnsan yox. Bütün canlılar yatmağa məhkumdur. Bilirsiniz də bunu. Ona görə deyərlər ki, yatmaq elə bir sultandır ki, sultanlara da sultandır. Bəli. Kim olursan da ol, deyə bilmərsən ki, yatmıram. Yatmaq bütün insan, bütün varlıq aləminə. Əlbəttə, burada istisna bir dənə Allahdır. Elə yatmaq bütün canlılara aid olduğuna görə, bütün həyatla ayrılmaz olduğuna görə, bütün həyatı olanlara, diri olanlara, canlı olanlara aid olduğuna görə Allah ona vurğulayıb ki, Allahın həyli, Allahın həyatı bu həyatdan fərq eləyir. Ona görə xüsusi orada yeri, ayət-ül kürsüdən gəlməyinin xüsusi mənası var. Xüsusi mənası var. İnşallah həqiqəti aydın olandan sonra, niyə bütün canlılar yatmağa məhkumdur, bu aydın olandan sonra o zaman görəcək ki, onun həqiqi mənası nədir. Allahın və rəzzətinə, cəlalına, Allah bizi Qur'anı öyrənib, ona əməl edənlərdən qərar versin inşallah. Salavat zikr edin inşallah.